Neftçi Premier Liqanın 28-ci turunda qarşılaşacağı Zirə ilə maçın hazırlığını davam etdirir. Martın 25-də Türk Hava Yolları Futbol Mərkəzində keçirilmiş Qəbələ ilə yoxlama oyunundan sonra bir günlük istirahətə buraxılan komandamız Martın 27-sində məşqləri bərpa edib. Ağqaralar bugün Türk Hava Yolları Futbol Mərkəzində növbəti məşqə çıxıb. Milli komandaların düşərgəsində olan futbolçuların qatılmadığı hazırlıq prosesində Neftçi 2-nin 8 üzvü iştirak edib. Qeyd olunmalı müsbət məqamlardan biri cəzalı oyunçumuzun olmaması ilə bağlıdır. Qeyd edək ki, rəqiblər indiyədək çempionat maçlarında 29 dəfə qarşılaşıblar. Bu oyunların 10-unda Neftçi qələbə qazanıb, 12-sində məğlub olub. 7 maçda isə tərəflər meydanı bərabərliklə tərk ediblər. Neftçi futbolçuları 33 dəfə fərqləniblərsə, 28 dəfə meydanın mərkəzinə dəvət olunublar. Qeyd edək ki, aprelin 1-i Zirə İdman kompleksinin stadionunda keçiriləcək Zirə Neftçi oyunu saat 19:30-da başlayacaq. Avro 2024-ün seçmə mərhələsi çərçivəsində martın 24-də keçirilmiş Avstriya-Azərbaycan maçında zədələnən futbolçu Eddie İsrafilov sağlamlıq sponsorumuz olan Liv Bonadiya hospitalda müayinədən keçib. Bununla bağlı Neftçi Peşəkar Futbol Klubunun baş həkimi Şaiq Zöhrablı klubun rəsmi saytına açıqlamasında bildirib. Maqnit rezonans tomografiya müayinəsindən sonra Eddie İsrafilovun sağ dizinin medial bağında birinci dərəcəli gərilmə var. Müalicəyə başlamışıq. Planlaşdırırıq ki, 10-14 günlük müalicə və fərdi hərəkətlərdən sonra komanda ilə birlikdə məşqlərə başlaya biləcək. Neftçinin Gürcüstanlı futbolçusu Solomon Kvirkviliya milli komandada 49-cu oyununa çıxıb. Mərkəz müdafiəçisi Avro 2024-ün seçmə mərhələsi çərçivəsində Gürcüstan-Norveç maçında əvvəldən sona kimi meydanda olub. Hətta Solomon 60-cı dəqiqədə məhsuldar ötürmə ilə yadda qalıb. O, Jorges Mikautadze'nin fərqlənməsinə şərait yaradıb. Qarşılaşma isə 1-1 hesabı ilə nəticələnib. Sokar, Affa, Neftçi Peşkər Futbol Klubu və Neftçi İdman Klubu İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olmuş mini futbol turniri keçiriləcək. Bugün Baksel Arena'da keçirilmiş turnirin pişiyatma mərasimində iştirakçı komandaların nümayəndələri olub. Turnir haqda ümumi məlumat verildikdən və qaydalar açıqlandıqdan sonra püşkatlı. Qrup mərhələsinin oyunları 2, 9 və 16 aprel tarixlərində keçiriləcək. Qeyd edək ki, açılış oyunu aprelin 2-si saat 10:00-da Sokar və Sokar KBR komandaları arasında baş tutacaq.